Azerbaycan xalqı görsün. Sosial şəbəkələrdə Azərbaycanın Goranboy rayonunun Qaradağlı kənd sakinlərindən birinin çəkdiyi təxmin edilən video yayılıb. Çəkilişdən bəlli olur ki, bir qrup yerli sakin su kanalını daşla bağlayır. Videonun müəllifi isə iddia edir ki, bu kanal Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyevə məxsus nar plantasiyalarının, otlaqların və digər obyektlərin su varılması üçün qazılıb. Qoy bunu bütün Azərbaycan xalqı görsün ki, bax, Goranboy rayon Qaradağlı kəndinin suyunu obşi. Kəsmişdilər. Bax bu istiqamətə gedirdi. Su. Oranı təmiz kəsmişdilər. 10 gündür bizim çaya su verilmirdi. Düz 10 gündür. Adında qoyublar ki, bu kənd bu çaydan gedən su icra hakimiyyətinə gedir. İcra hakimiyyəti özünün bağlığını, nar bağlığını suladır. Ay nə bilim yoncalığını suladır. Yəni adını su idarəsi ilə qoyur. Xanlar rayonundan təzə icra su idarəsinə müdür gəlib. Həmən müdür deyib, kim deyib, bilmirəm. O, bu da Qaradağlı cəmatıdır hamısı. Elə bir həddə çatdırırlar ki, elə yarısı da gəlir. Burada gördüyünüz Qaradağlı cəmatının 1/100-idir. Baxın, cəmatı görün nə hala salıblar. Görürsünüz də özümüzdə. Təmiz kəsirlər. Elə bir həddə çatdırırlar ki, millət yəni boğaza yığılsın. Nə bilim vallar, nə fikirləşirlər, nə inirlər mənim başımsa. Ancaq bu gördüyünüz su var, belə gedən. Belə gedəndən aşağıda yoncalıqlar sulanır, nə bilim boş rəməliklər sulanır, yataq sahələri sulanır. Kimlərin yatağıdır bilinmir. Kimlərin yatağıdır, icra başçısınındır, su idarəsinindir, hər kimindir bilinmir. Hamısı boz rəməliyə gedirdi, bax bu suyun. 10 gündür boz rəməliklərdə heyvana otdaq yeri su batdırırlar. Adını da qoyublar ki, icra başçısının bağlığına gedir, icra başçısının yoncalığına gedir.